Mayın 10'unda Heydər Əliyevin heykəlinə siyasi şüar yazandan sonra narkotik ittihamı ilə həbs olunan gənc fəal Bayram Məmmədov 10 il azadlıqdan məhrum edilib. Dekabrın 8-də Bakı Ağır Cinayətlər Məhkəməsində Eynulla Vəliyevin sədrliyi etdiyi Hakimlər Kollegiyası belə hökum çıxarıb. Hökumdan əvvəl Bayram Məmmədovun vəkili Elçin Sadıqov müdafiə nitqi ilə çıxış edib. O bildirib ki, siyasi sifarişli, saxta ittihamla daha bir cinayət işi üzrə natamam məhkəmə başa çatır. Bu məhkəmə prosesində müdafiə tərəfinin yalnız bir vəsaitinin təmin edildiyini deyən vəkilin sözlərinə görə o da natamam icra olunur. Bayram Məmmədov heç bir cinayət törətməyib. O sadəcə ölkədəki özbaşınalıqlara, qanunsuzluqlara etiraz olaraq Heydər Əliyevin heykəlinə şüar yazıb. Buna görə də ağır işgəncələrə məruz qalıb, şərlənib deyə vəkil bildirib. Elçin Sadıqov çıxışının sonunda hakimləri cəsarətsizlik etməməyə, Bayram Məmmədova bəraət verib onu həbsdən azad etməyə çağırıb. Bayram Məmmədov digər gənc fəal Qiyas İbrahimovla bircə bu il mayın 10-da saxlanıblar. Daxili İşlər Nazirliyinin yaydığı məlumata görə Bayram Məmmədovdan 3 kilograma yaxın, evinə baxış zamanı əlavə olaraq 1 kilogram 150 gram heroin aşkar edilib. Onunla birlikdə saxlanılan Qiyas İbrahimovdan da 2607 gram, yaşadığı mənzilə baxış zamanı isə əlavə 1 kilogram 10 gram heroin tapıldığı iddia edilir. Qiyas İbrahimov oktyabrın 25-də Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 10 il azadlıqdan məhrum edilib. Gənc fəal özü də məhkəmədə deyib ki, o məhz Heydər Əliyevin doğum günü abidəsinə Qul Bayramınız Mübarək yazdığına görə həbs edilib. Daha bir sifarişli hökm oxundu. Bugün Bayram Məmmədov törətmədiyi cinayətə görə 10 il müddətində azadlıqdan məhrum edildi. Bayram bəy çox məzmunlu və üsyankar son söz dedi. Bütün son sözünü gülərək, yüksək özgüvən və iradə nümayiş etdirərək söylədi. Hakim onu dinləyə bilmədi sona qədər. Və yeri gəlmişkən çox eybəzər bir ənənə formalaşıb. Artıq neçənci dəfədir ki, siyasi məhbuslara son sözünü deməyə imkan verilmir. Bayramın da son sözünü dinləməyə cürətləri çatmadı. Amma Bayram söyləyə bildiklərinin arasında açıq ifadə elədi ki, o azadlıq fədaisidir. Azadlığı fanatikcəsinə sevir və şuurlu şəkildə bu əməli törədib. Heydər Əliyevin abidəsinin üzərinə Qul Bayramınız Mübarək yazmaqla məqsədi bütü sındırmaq olub, məqsədi Azərbaycanda qorxu rejiminə zərbə vurmaq olub, əməlindən qətiyyən peşman deyil. Və bugün deyə bilərəm ki, mən Bayram Məmmədova qarşı çıxarılmış, onun haqqında çıxarılmış bu hökm tamamilə qanunsuzdur. Bütün Azərbaycan ictimaiyyəti, bütün dünya ictimaiyyəti bilir ki, Bayram Məmmədov ona qarşı irəli sürülmüş ittihamda, irəli sürülmüş əməlləri törətməyib. O yalnız və yalnız Azərbaycanda bütpərəstliyə, şəxsiyyətə pərəstişə etiraz etdiyinə görə bugün məhkum olunub. Məqsəd Azərbaycanda qorxu rejimi yaratmaqdır. Amma çox yaxşı haldır ki, bu alınmır. Gənclər bu yolu davam elətdirir. Və bu günləri deyə bilərəm ki, mən Azərbaycan hökuməti o qədər bir siyasi ömrə sahib deyil ki, gəncləri 10 il müddətində azadlıqdan məhrum etsin. Bayram da, Qiyas da, digər nahaqdan həbs olunmuş gənclərimiz də tezliklə azadlığa çıxacaqlar.